Dünya neft bazarında vəziyyət çətindir. Bu sözləri Rusiya İqtisadiyyat Naziri Aleksandr Novak deyib. Bugün biz neft bazarında vəziyyəti gərgin olaraq qiymətləndiririk. Tələbatın azalması səbəbindən bazarda birinci və ikinci rüblərdə məhsul artıqlığı olacaq, deyə nazir bildirdi. Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli 2500 manat cərimələnməsi barədə məhkəmə qərarından apellyasiya şikayəti verib. Bu barədə Azərbaycan Xalq Cəbhəsi Partiyasından məlumat verilib. Bildirilib ki, Əli Kərimlinin vəkili Fuad Ağayev bir neçə gün öncə apellyasiya şikayətini cərimə qərarına çıxarmış, Səbail rayon məhkəməsinə təqdim edib. Amma hələlik Bakı Apellyasiya Məhkəməsində iclasın vaxtı təyin olunmayıb. Olunubsa belə tərəflərə hələ ki bu barədə məlumat verilməyib. Azərbaycanın Fransadakı səfirliyi artıq bir neçə həftədir davam edən etiraz aksiyalarının yaratdığı gərgin vəziyyətlə əlaqədar bu ölkədə yaşayan vətəndaşlarımıza sosial şəbəkə vasitəsilə müraciət edib. Müraciətdə Fransanın dövlət orqanlarının məlumatına istinadla bildirilir ki, yanacaq vergisinin artırılmasına qarşı noyabrın 17-sində başlayan və ölkənin bütün regionlarını əhatə edən etiraz aksiyaları nəticəsində 3 nəfər həlak olub. 28-i polis olmaqla 528 nəfər yaralanıb. Saxlanılan 282 nümayişçidən 157-sinə qarşı rəsmi ittiham irəli sürülüb. Almaniya kansleri Angela Merkeli vəzifə müddəti bitəndən sonra ölkənin mərkəz sağçı Xristian Demokrat İttifaqının lideri olaraq əvəz etməyə onun yaxın müttəfiqi seçilib. Hazırda partiyanın baş katibi vəzifəsində çalışan Annegret Kramp-Karena Buer cümə günü partiya qurultayında Merkelin keçmiş rəqibi Friedrich Merz-ə 517-482 səs fərqi ilə qalib gəlib. Ermənistanın apellyasiya məhkəməsinin qərarı ilə ölkənin keçmiş prezidenti Robert Köçəryan həbs olunub. Bu barədə erməni mediasına istinadla xəbər verilir. Ermənistan Milli Təhlükəsizlik Xidmətinin başçısı Artur Vanitsyan xəbəri təsdiqləyib. Onun sözlərinə görə Köçəryan İravan Kentronda saxlanılır. Qeyd edək ki, 2008-ci ilin 1 mart hadisələrinə görə ittiham olunaraq avqust ayında həbs edilən Robert Köçəryan az sonra Rusiya prezidenti Vladimir Putinin müdaxiləsi nəticəsində həbsdən buraxılmışdı. Ancaq onun ölkədən çıxışına qoyulan qadağa götürülməmişdi. Sonrakı günlərdə Putin Köçəryana zəng edərək onu ad günü münasibəti ilə təbrik edəndən sonra eks-prezidentin xilas olunduğu barədə rəy yaranmışdı. Lakin görünür ki, Nikol Paşinyan Rusiyaya son səfərində Putinlə anlaşa bilmədiyindən onun dostu Köçəryanın həbsinə qərar verib.